Salam əz məktəbi dostlar və mən izləyən valideynlər. Bugün səhifə 16-dan etibarən tapışıqlar izah edəcəm. Uşaqlar, ümumiyyətlə sizin sevərək mindiyiniz nəqliyyat vasitəsi var mı? Bu məsəl üçün gəmi ola bilər, metro ola bilər, təyyarə ola bilər və s. Ümumiyyətlə uşaqlar, sizcə ən sürətli nəqliyyat vasitəsi hansıdır hal-hazırda? Məsələn, biz bilirik ki, metro sürətlə işləyən nəqliyyat vasitələrindən biridir. Gəlin, biz mətni oxuyaq və açar sözləri seçib yazaq. Açar söz nədir? Yəni, bizə mətnindəki əsas fikri verən sözləri. İlk metro. İnsanların həyatını asanlaşdırmaq üçün ən mühüm ixtiralardan biri də metrodur. Tam adı Yunan dilində metropolis sözündən götürülmüşdür. Mənası baş şəhər deməkdir. İlk metro 1863-cü ildə Londonda işə salınmışdır. Azərbaycanda isə 1967-ci il noyabrın 6-sında Bakı metropolitenin ilk 5 stansiyası istifadəyə verildi. Əgər mətnimizin adı ilk metrodursa, deməli biz açar sözümüz olacaq ilk dəfə harada işə saldım? Londonda. Deməli, ilk metro bizim burada açar sözümüz olacaq Londonda. Yəni, ilk dəfə metro Londonda işə salınıb və daha sonra isə müxtəlif ölkələrdə yaranmağa başlayıb ki, bunlardan biri də Azərbaycandır. 1967-ci il noyabrın 6-sında Bakı metropoliteninin ilk 5 stansiyası istifadəyə verilmişdi. Yəni, açar söz deyərkən bizə ilk olaraq dəqiq faktlar lazımdır. Əgər bu elmi mətindirsə, əlbəttə ki, bədii mətnlərdə də açar sözlər olur. Bu informativ mətn olduğu üçün biz burada faktları tapacağıq, rəqəmləri tapacağıq, şəxs adını tapacağıq. Məsəl üçün, metro sözünün mənasını bildik ki, Yunan dilindən götürülüb metropolis sözündən. Həm metro sözünün mənasını bildik. İlk dəfə harada yaradılıb? Londonda 1863-cü ildə, daha sonra Azərbaycanda neçənci ildə yaradılıb? 1967-ci ildə, noyabrın 6-sında. Neçə stansiya istifadəyə verilib? 5 stansiya. Mətni oxuyarkən və ya dinləyərkən qeydlər götürə bilərik. Qeydlər mətnə daha yaxşı anlamağa və yadda saxlamağa kömək edir. Bəli, uşaqlar. Məsəl üçün, biz bir mətnin məzmununu başa düşmək üçün və yaxud da yadda saxlamaq üçün oradan açar sözləri yadımıza saxlayırıq. Yəni, əgər biz o açar sözləri yadımıza saxlayırsaq, həmin hekayəni, nağılın, mətnin məzmunu daha yaxşı yadımızda qalacaq. Baxın, buradan biz hansı qeydləri götürə bilərik? Elə biraz əvvəl dediyim kimi, metropolis, yəni baş şəhər deməkdir sözün mənası. İlk dəfə 1863 London yazsam, biləcəm ki, ilk dəfə 1863-cü ilə Londonda işə salınıb. Bakı 1967-ci, yəni Bakıda 1967-ci ildə işə salınıb. Və 1967-ci ilə Bakıda 5 stansiya hərəkətə gətirilib. Beynəlxalq İşıqfor günü mətnini dinləyin. Aşağıdakı qeydlər əsasında mətni nəql edin. Beynəlxalq İşıqfor günü. Əvvəllər iri şəhərlərin küçələrində avtomobildən çox at qoşulmuş arabalar görmək olardı. Arabaların çoxluğu şəhərin küçələrində tıxac yaradırdı. İnsanlar uzun müddət səkidə dayanıb at qoşulmuş arabaların keçməsini gözləyirdilər. Yol hərəkəti qaydalarını tənzimləmək üçün işıqfor yox idi. İlk dəfə 1914-cü il avqust ayının 5-də Amerikanın Cleveland şəhərində işıqfor quraşdırıldı. İxtiranın sahibi isə Amerikalı ixtirası James Hogg idi. İlk işıqforun 2 qırmızı və yaşıl rəngli işıqları var idi. İşıqfor yeni olduğu üçün insanlar hələ buna öyrəşməmişdilər. Ona görə də sürücülərin diqqətini cəlb etmək üçün rəngini dəyişəndə həm də səs çıxarırdı. Sarı rəngi isə polislərin fiti əvəz edirdi.
Yəni əvvəllər uşaqlar işıq forda sarı rəng yox idi. Bunun yerinə, yəni sarı rəngi yerinə polislər fit çalırdılar. Məhz həmin tarix işıq forun ad günü sayılır. Hər il avqust ayının 5-i dünyada beynəlxalq işıq for günü kimi qeyd edilir. Deməli uşaqlar siz mətni dinlədiniz və aşağıdakı qeydlər əsasında mətni danışacaqsınız. İlk işıq for nə zaman yaradılıb? İşıq forun yaradıcısı, ixtiracısı kimdir? Harada, hansı şəhərdə ixtira olunub? Əvvəllər neçə rəng var idi işıq forda? Və nə üçün işıq forlar səsli idi? Bu açar sözlərdən istifadə edib mətni danışacaqsınız. Cümlələrdə qırmızı rəngdə verilmiş sözlər səhv yazılmışdır. Həmin sözlərin düzgün yazılışını müəyyən edin. Qədimdə insanlar ağır yükü daşımaq üçün onu ağac tirlərinin üzərinə qoyub diyirləyirdilər. Uşaqlar, daşımaq üçün, yoxsa daşımaq üçün? Əlbəttə ki, daşımaq üçün. Yəni, sözün sonunda qolmalıdır. İki dairəvi formada olan lövhəni qalın taxta çubuqla, yox, çubuqla, bu da L hərfdə olacaq uşaqlar, çubuqla birləşdirdilər. Söz sonunda Q samitinin yazılışı. Q samiti ilə bitən bəzi sözlərdə bu samit X və ya G kimi səslənir. Bu cür sözlərin yazılışına diqqət etməliyik. Məsəl üçün, qonaq. Doğrudur, qonaq və ya qonaq yanlışdır. Ocaq, Q ilə olan doğrudur, ocaq və ya ocaq yanlışdır. Uşaqlar, yenə də Q, Y əvəzlənməsində olan əvəzlənmə burada da aid, yəni həmin qayda. Amma burada Y olmur. Gəlin görək necə olacaq. Həmin sözlərə, yəni baxın, qonaq, ocaq sözlərinə, baxın, bu doğru formaya, saitlə başlanan çəkilçi qoşulduqda Q samiti, Q samiti əvəz olur. Baxın, otaq sözünə ın şəkilçisi artırıblar, ın şəkilçisi də saitlə başlayır, ı ilə başlayır. Otaq oldu nə? Otağın. A saitlə A şəkilçisi artırıblar, A da saitlə başlayır. Otağa. Deməli, qığı əvəzlənməsi baş verir. Nə zaman? Əgər sözə saitlə başlayan şəkilçi artırarsaq. Verilmiş sözlərə ın, in, on, ün, dan, dən şəkilçisi əlavə edib köçürün. Görək uşaqlar nə zaman qı olacaq, nə zaman qı olacaq. Deməli, uşaqlar, baxaq. Mən hər bir sözə həm ın, in, on, ün şəkilçisindən, həm də dan, dən şəkilçisindən uyğun olanı seçib, deməli, əlavə etdim. Baxın, daraq, ın. Mən daraq sözünə ın şəkilçisini artıranda, yəni saitlə başlayan necə oldu? Darağın. Daraq, dan. Əgər mən samitlə başlanan şəkilçisi artırdım, şəkilçi artırdımsa, q olduğu kimi qaldı. Moruq, un. Necə olur? Moruğun. Görürsünüz, q, q əvəzlənməsi olur. Çünki un saitlə başlayan şəkilçidir. Moruqdan. Görürsünüz, dan şəkilçisi samitlə başlayır. Ona görə də q olduğu kimi qalıb. Papaq, ın. Papaqın yox. Papağın. Görürsünüz, q, q əvəzlənməsi oldu. Papaq, dan. Burada isə q əvəzlənməsi baş vermir. Yəni, uşaqlar, yaddaşınızda daha yaxşı həkk olunsun deyə belə də yaza bilərsiniz. Və yaxud da ki, yəni necə istəyirsiniz, yaza bilərsiniz. Mən bunu ona görə belə yazıram ki, aydın şəkildə görəsiniz. Məsəl üçün, yaza bilərsiniz. Baxın, yəni bu şəkildə də yaza bilərsiniz və yaxud da mənim yazdığım aşağıdakı kimi davam etdirə bilərsiniz. Yəni, hər iki halda, məsəl üçün, mən müəllim olaraq qəbul edirəm. Əsas odur ki, uşaq tapşırığın mahiyyətini başa düşmüş olsun. Yenə, əgər bu birinci yazdığım kimi yazmaq istəsəniz, uşaqlar, o zaman yenə də papaq sözündən, yəni pambıq sözündən yazaraq davam edəcəksiniz. Otaq sözünə uyğun şəkilçilər əlavə edərək cümlələri köçürün.
Uşaqlar, burada atam daxil oldu. Hara daxil oldu? Otağa. Otağa yazacaqsınız. O otaqda səliqə yaratdı. İkinci sözdə otaqda olacaq. Sonra, sona nə havasını dəyişdi? Haranın havasını dəyişdi? Otağın sona otağın havasını dəyişdi. Burada isə otağın olacaq. Çünki saytlə başlayan şəkil çatdırmışıq. Arzu otaqdan çıxdı. Otaqdan. Görsünüz, qığı olmadı. Niyə? Çünki otaq sözünə samitlə başlayan şəkil əlavə etmişəm. Adil otağını yoldaşlarına göstərdi. Və ya da ki, otağı. Otağı yoldaşlarına göstərdi. Hansı sözlərə saitlə başlanan şəkilçi artırdıqda qığı əvəzlənməsi baş vermir. Uşaqlar, əlbəttə ki, kıyı əvəzlənməsində olduğu kimi burada da eyni qaydadır. Yəni, bütün qı ilə bitən sözlərdə qığı əvəzlənməsi olmur. Elə sözlər var ki, biz həmin söz qı ilə bitsə də, biz onu saitlə başlayan şəkilçi artırdıqda qığı əvəzlənməsi baş vermir. Məsələn, vərək sözü qı səsi ilə bitir. Amma mən ona İ şəkilçisi artıranda saitlə başlayır da İ şəkilçisi. Vərəqi olmur. Vərəqi olaraq da qalır. İndi gəlin görək burada hansı sözlə qığı əvəzlənməsi baş vermir. Məsələn, məntiq in. Məntiqin deyə bilərik. Xeyr. Məntiqin olur. Qığı əvəzlənməsi baş vermir. Qulaq, ın. Necə olacaq? Qulağın. Gördünüz, burada baş verdi. Tapşırıq. Tapşırıqa. Olar, olmaz olacaq. Tapşırıqa. Gördünüz, qığı əvəzləməsi baş verdi. Çünki saitlə başlayan A şəkilçisi əlavə etdim və burada qığı əvəzləməsi baş verdi. Şəfəq, şəfəqin. Necə olur? Elə olduğu kimi də qalır qı hərfi. Şəfəqin. Deməli, uşaqlar, gəlin baxaq. Məntiq, məntiqin qı olduğu kimi qalır. Görsünüz, saitlə başlayan şəkilçi artırsaq da qıya çevrilmədi. Qulaq, qulağın. Burada çevrildi. Tapşırıq, tapşırığa olur. Şəfəq, İn şəkilçisi artırdıq, şəfəqin olaraq da qaldı. Şəfəqin deyə bilərik, deyə bilmərik. Qoruq, qoruqa. Qoruqa deyə bilərik, xeyr, qoruqa. Xalq, xalqın. Xalqın deyə bilərik, deyə bilmərik. Görürsünüz, qığı əvəzlənməsi baş vermir. Dayaq, dayağın. Barmaq, barmağı. Dostluq, dostluğu. Görürsünüz, U şəkilçisi artırıram, saitlə başlayan. Qığı əvəzlənməsi baş verir. Diyaloq, diyaloğun. Diyaloğun ola bilər, ola bilməz. Deməli, hansı sözlərdir uşaqlar? Məntiq, şəfəq, xalq və diyaloq. Bu sözlərdə qığı əvəzlənməsi baş vermiş. Diqqətinizə görə təşəkkür edirəm.